Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Gördüyünüz kimi mağazamıza yepyeni türk istehsalı olan süfrə modellərimiz daxil olubdur. Hər birisini tək-tək sizlər üçün inşallah təqdim edərək göstərəcəm məhsulları. Videonu sona qədər izləməyi, ekran bəyənməsini unutmursunuz. Ünvanımız yerləşir Sədərək Ticarət Mərkəzi Şirinyat Bazarı, sıra 17, mağaza 61. Muyus Life brendlərinin ən son modellərini sizlər üçün təqdim edəcəm. Məhsullarımız gördüyünüz bu dörtlüklə bitmir. Digər markalar və digər modellərimiz də ünvanımızda mövcuddur bunlar kimi. Və qeyd edim ki, mağazamızda artıq yumru süfrə istəyənlərin arzularını reallaşdırdıq. Ünvanımızda yumru süfrələrimiz də mövcuddur və məhsullarımızın rəng tonları, digər modelləri çoxdur. Biz bir neçəsini seçib aralarından sizlər üçün göstəririk. Demək süfrələrimiz yalnız 2,60 ölçüdən başlayaraq üzü 3 metr yarıma qədər mövcuddur. 1,60 eni, 2 metr 60 sant uzunu, eyni halda 1,60 eni, 3 metr uzunu və eyni halda 1,60 eni, 3 metr yarım uzunu olan çox gözəl arxa hissələri lazer kəsimdən ibarət, overlock tikilişi gedən çox gözəl keyfiyyətli polyester qatqılı və tərkibli mükəmməl katandır. Məhsulumuzun üzərinə kola ləkəsi falan düşərsə, iz buraxmaması, ləkə saxlama potensialı mövcuddur. Məhsulumuzun dekorasiyası orta nahiyəsində özündən işləmə kimi göstərilmişdir. Belə bir gözəl rəng tonu da məhsulumuzun mövcuddur. İnsanların və müştərilərin zövqlərinə görə seçimləri sizlərin nöqtənizə buraxırıq. Biz gətirdik. Siz inşallah mağazamıza yaxınlaşıb əldə etmək üçün bizimlə əlaqə saxlayırsınız. Belə bir gözəl seyr rəngini də göstərmək istərdim məhsulumuzun. Abil bəy zəhmət də göstərərək bu məhsulumuzun da həm 2,60, həm 3, həm də 3 metr yarım ölçüləri də ünvanımızda mövcuddur. İnşallah bu məhsulları əldə etmək üçün cehizliyin şahənşahı olan Zəka Tekstil mağazalarına yaxınlaşırsınız. Bir daha mağazalarımız Sədərək Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 17, mağaza 61-də bir dükanımız, sıra 14, mağaza 38 və 40-da digər bir dükanımız. Güpür süfrələrin orijinalını istəyirəm deyən xanımların nəzərinə mağazamızda belə gördüyünüz fransız danteli ilə çox gözəl, keyfiyyətli, gözəl, mükəmməl süfrələri sizlər üçün gətirdik, ərsəyə çıxartdıq. Bu süfrələri də izləyib sona qədər bəyənməyi unutmursunuz. Məhsulun altına, alt nahiyəsinə adi parça sərməyə ehtiyac yoxdur. Çünki o qədər gözəldir, o qədər şirin görsənir, o qədər görkəmli bir modeldir ki, modelimiz həqiqətən bu məhsulları elə stolun üstünə də sadəcə sərərək istifadə etmək ən gözəli və ən uyğunu kimi nəzərdə tutulmuşdur. Mağazamızda pambıq jumbolarımız daxil olubdur. Üstü qar dənəcikli, çox gözəl işləmələrə malikdir. Məhsulumuz kola, Pepsi və ən acı kofe ləkələri düşərsə, ləkəni saxlamayacaq dərəcədə və yuyulub ütülənəcək dərəcədə mükəmməl bir məhsuldur. Qeyd edim, məhsulumuz 3 rəng seçimindən ibarətdir. İrəliləyən dəqiqələrdə göstərəcəyik. Ortasının naxışı özündən saplarla toxunma və məhsulumuzun 1.60-ın 2.60-dan ölçüsü başlayaraq 4 metrə qədər ölçüləri ünvanımızda cəm olmuşdur. Məhsulumuzun digər rəng tonlarından da biri olan seyir rəngini sizlər üçün göstərirəm. Bildiyimiz tünd seyri deyil, çox şirin və parlaq seyri rəngdir. Məhsul evlərin dizaynına yaxın olacaq dərəcədə mükəmməl bir rəng seçimi ilə bəzədilmişdir. Məhsulumuzun korичнеvi və digər rəng salarları da ünvanımızda mövcuddur. Biz vaxt itirməmək üçün sizlərə digər bir modellərini də göstərmək istəyirik. Yəni belə bir rəngi də mövcuddur məhsulumuzun gördüyünüz kimi. 100% keyfiyyətli məhsullar arasında Reborlo brendi olan belə bir gözəl süfrəni də sizin üçün göstərirəm mən. Məhsulumuz üstü işləməli, naxışları çox gözəl, qısa formada simli katan adını vermək olar. Mükəmməl süfrə nə olduğunu göstərir, bu hardan olduğunu. Bütün süfrələr 1.60-ın eni 1.60 olur. Bu süfrəmizin eni 1.80-in 2.60-a və 1.83 metrə qədər ünvanımızda mövcuddur. Ortasına dekor atmağa ehtiyac yoxdur. Çünki dekoru özündən olan bir gözəl süfrə modelimizdir. Bəli, belə bir gözəl modelimizi sizə göstərmək istəyirəm. Xanımlar qeyd edirlər ki, bizə gündəlik evdə istifadə etmək üçün ucuz qiymətə, aşağı qiymətə süfrələr, bəli, ünvanımızda mövcuddur. Belə bir məhsulumuz da mövcuddur ünvanımızda. Atlas tərkibli və atlas materialından hazırlanmış Çox incə və zərif, cüpürləri belə sadə odan olan Mislayev brendinin çox gözəl süfrə modelidir. Bu modelimizin də qiymətlərini sizə xatırladacağam. 4 bitrində qotazları var. Rəng tonları mövcuddur. Məhsullarımızı mağazamıza yaxınlaşıb 45 manatdan əldə edə biləcəyiniz dərəcədə keyfiyyətli və mükəmməl bir məhsuldur. Belə bir Mislayev brendinin belə bir süfrəsini mən sizlər üçün göstərmək istəyirəm. Vaxtı tez çox itirməmək üçün məhsulun hər rəngindən və hər modelindən bir ədədini açıram sizə. Qeyd edim ki, rənglərimiz və modellərimiz çoxdur. Sadə süfrə istəyirəm deyənlər qırağının qurjuvası çox balaca olmaq şəkildə, baxın belə gördüyünüz atlaz materialından mükəmməl bir süfrədir. Biz süfrələr seçərkən yumru süfrələrimizi də elə dedik, ən yaxşısı və ən uyğunu atlaz brendləri, atlaz parçasıdır ki, atlasdan olan parçalar arasında süfrə seçimlərini sizlər üçün edək. Məhsulumuz yalnız və yalnız 1.60-ın 1.60-a dairə stollar üçün nəzərdə tutulub. Qısa formada 1.50-nin 1.50-yə dairə stollar üçün və yaxud divan kreslonun qarşısında olan jurnallə, yumru jurnallə stollar üçün nəzərdə tutulmuş bir məhsuldur. Belə bir yeniliklə sizlərin qarşısına çıxdıq. Süfrəmiz belə sadə olarsa, onun ortasının belə gözəl dekorasiyasını biz sizlər üçün gətirdik. Dekorlarımız komplekt halında da əldə edilməsi mümkündür. Tək-tək də əldə edilməsi mümkündür. Gördüyünüz kimi 1, 2 məhsulumuz neçə çeşiddən ibarət olduğunu sizə göstərək. Bu üçüncü dekorasiyası və 2 ədəd də stolun üzərində həmi gülqabının altına güldanın ya belə deyək, hər hansı bir qabların istifadə olunacaq evdə hər hansı bir əşyaların altına dekor kimi düzələcək dərəcədə mükəmməldir. Məhsullarımızı beşli komplekt şəkildə də əldə etməyiniz mövcuddur və eyni halda məhsulları tək-tək, yəni ədədlə də əldə edə bilərsiniz bizim ünvanlarımızdan. Sizə uyğun olanı hansıdırsa, biz o səmtə sizə yaxınıq. Məhsulumuzun açıq qızılı tonu ünvanımızda mövcuddur və eyni halda məhsulumuzun belə bir seyirli tonlarda ünvanımızda cəm olmuşdur. Qeyd edim ki, məhsullarımızın stol və masa üzərində duruşları belə bir görkəmə malikdir. Məhsulları əldə etmək üçün yaxınlaşırsınız bizim Zəka Tekstil filiallarına və mən Zəkanı, Turalı, Abil bəy ünvanlarımızda gördükdə tam əmin olursunuz ki, bizim mağazalarımızdasınız. Qısa formada məhsulun sonunda belə bir anons verim sizə. Növbəti video kadrlarımızı sizlər üçün Maysindorun əl-üz dəsmalı, bədən dəsmalı və çay dəsmalı, eyni halda ayaq dəsmalı haqqında canlandıracağıq. Maysindordan olan brendləri sizlərin qarşısına inşallah gətirəcəyik. Süfrə modellərimiz çoxdur. Tək-tək runer istəyənlərin nəzərinə sadə təkli runerlərimizdə, ünvanlarımızda geniş şəkildə yer alıbdır. Gördüyünüz runerlərimizin rəng tonları burada Abil bəy hamısı mövcuddur və eyni halda belə bir seyr fonumuzda, ünvanımızda mövcuddur. 35-in 1.80-ə ölçü ilə olan üst nahiyəsi qotazlı brend olaraq Mislayev Azərbaycana gətirildi. Biz Zəka Tekstil tərəfindən bu məhsulları əldə etmək üçün bizim ünvanlarımıza yaxınlaşırsınız. Süfrə modellərimiz bununla bitmir. Çoxdur. Maşallahını deyək ki, məhsullarımızın daha yeni gözəl modelləri, daha keyfiyyətli modelləri, daha qeyri-adi risunkaları bir həftədən sonra mağazamızda olacaq və mən bütün kadrlarda sizinlə bir yerdəyəm. Təşəkkür edirəm. Bir daha Sədərək Ticarət Şirniyyat Bazarı, sıra 17, mağaza 61. Təşəkkürlər.